Bir kişinin oğlu o kadar tembel idi ki, dünyada tay tapılmazdı. Ne kadar çatasının qollarında qüvvət, dizlərində taqət var idi. Oğlunu yetizdirirdi. Ata qocalıb əldən düşəndə, qarşısının yanına çağırıb dedi: Ay arvad, artıq mən qocalmışam. Bu dünyadan köçüb gedəcəyəm. Bütün var-dövlətimi oğluma yox, başqasına verəcəyəm. Çünki o tənbəldir, halal pulu qazanmır. Ay kişi, sən nə danışırsan? Mənim oğlum niyə pul qazana bilmir? Lazım olsa qazanar. Qazana bilər, qazansın. Heç olmasa 500 qəpik qazansın ki, mən ona inanım, bütün var-dövlətimi oğluma verir. Mənim oğlum qocaqdır, qazanar. Oğul, al bu qızılı, get küçələrdə gəz. Evə gələndə atana de ki, bu qızılı öz zəhmətinlə qazanırsan. O sənə inanacaq. Yaxşı ana. Ata bax, mən bu pulu öz zəhmətimlə qazanmışam. Yox, sən bu pulu öz zəhmətinlə qazanmamısan. Ana, atam mənə inanmadı. Oğul, al bu qızılı, get dərələrdə, təpələrdə gəz. Axşamüstü biraz qaz ki, tərləyəsən. Evə gələndə atana de ki, bu qızılı öz alın tərinlə qazanmısan. Bu dəfə o sənə inanacaq. Yaxşı ana. Ata bax, tərləmişəm. Bu pulu qazanmaq üçün dərədən qabıqdan çıxmışam. Yox oğul, sən bu pulu öz alın tərinlə qazanmamısan. Ana, atam mənə yenə də inanmadı. Yox oğlum, alınmadı. Biz atını aldada bilməyəcəyik. Gəl heç olmasa bir həftə işlə, 1-2 qəpik pul qazan. Gətir atana ver. O sənə inanacaq. Yaxşı ana. Bir həftə sonra. Ata bax, mən bu pulu öz zəhmətimlə qazanmışam. Yox oğul, sən bu pulu öz zəhmətinlə qazanmamısan. Ata sən nə edirsən? Bu pulu qazanmaq üçün bir həftə əziyyət çəkmişəm. Hələ də belim ağrıyır. Hə, bax, mən sənə indi inandım ki, sən bu pulu öz zəhmətinlə qazanmısan.